Balakən rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları tərəfindən yollarda hərəkətin təhlükəsizliyinin təmini məqsədi ilə keçirilən tədbirlər zamanı narkotik vasitənin təsiri altında nəqliyyat vasitəsi idarə edən sürücü saxlanılıb. Rayonun Hənifə kəndi ərazisində Tofaş markalı avtomobilin sürücüsü davamlı olaraq yol hərəkəti qaydalarını pozub və digər hərəkət iştirakçıları üçün ciddi təhlükə yaradıb. Həmin sürücü və avtomobildə olan sərnişinin narkotik vasitə qəbul etmələrinə dair əsaslı şübhələr olduğundan onlar polis şöbəsinə gətiriliblər. Müayinə zamanı sürücü və sərnişinin narkotik vasitə olan marixuana qəbul etdiyi məlum olub. Yol gələndə dostum rastlaşdı, yolda götürdüm ki, gedim domino oynayım. Elə Hənifə kəndində polis əməkdaşları saxlatdı. İlk dəfə də istifadə edirəm. Heç kimə də məsləhət görmürəm. Elədiyim əməldən peşmanam. Çay içməyə gedirdik. Domino oynamağa. Yolda polis əməkdaşları saxladı, bizi şöbəyə gətirdi. Ana özümüzdən marixuana çıxdı. Mən bir ay yarım, iki ay qabaq istifadə eləmişəm bilə. Onlar barəsində toplanılan materiallar baxılması üçün məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə Məmməd Hüseynov 15 sutka müddətinə inzibati qaydada həbs olunub.